Azərbaycan Dövlət Kukla Teatrında O Qadın adlı dramatik tamaşanın premyerası olub. Tamaşa son vaxtlar qadın qətillərinin artması, qadınların ailə məişət zəminində fiziki və mənəvi zorakılığa məruz qalmalarına etiraz olaraq səhnələşdirilib. Qoymur bir yatak deyir ki, mən yatana qədər siz ayaq üstə qalmalısınız, siz ayaq üstə dayanmalısınız, qah belə dayanmalısınız, burada sırayla, mən sizi görməliyəm. Qardaşım da mənim işlərimə qarışırdı, o deyən olmalıydı, mütləq o deyən olmalıydı, mənim heç bir qərarım olmamalıydı, mən heç bir qərar qəbul eləməməliydim, istədiyim heç nəyə edə bilməzdim, əgər onlar icazə vermirdilərsə evdə oturmalıydım, çölə çıxmamalıydım, danışmamalıydım, yeməməliydim, içməməliydim. Cəmiyyətdə ciddi narahatlıq doğuran bu məsələyə etirazını səhnə vasitəsilə çatdırmağa çalışan tamaşanın ideya müəllifləri yazıcı rejissor Səidə Haqverdiyeva, kinotənqidçilər Sevdə Sultanova və Aygün Aslandır. Tamaşada hüquq müdafiəçisi Mehriban Zeynalovanın qadın sığınacağında məskunlaşan qadınların, eləcə də gender üzrə mütəxəssislərin və psixoloqların video müsahibələrdə nümayiş olunub. Mənim əlimdə telefon yox, ev telefonu yox. Ancaq anam zəng eləyəndə bu durur yanımda, telefonu var belə. Robot kimi, hə, mama, nə tərsən, yaxşıyam, hər şey yaxşıdır, hər şey yaladır, qorxumla. Kinotənqidçi Sevda Sultanova tamaşa haqqında Amerikanın səsinə danışıb. Onlar çalışıblar ki, tamaşanı lakonik etsinlər və əsas hədəflərə vursunlar. Burada da əsasən dözümsüzlük məsələsini qabartmağa çalışıblar. Layihədə əsas məqsəd budur ki, qadın zorakılığının mental tərəflərini araşdırmaq. Yəni, nə üçün bizim qadınlar zorakılığa məruz qalanda getmirlər, ayrılmırlar, susurlar və biz hətta bununla bağlı bir sorğu keçirmişdik. Və sorğudan belə məlum oldu ki, birinci yerdə dayanır ictimaiyyət nə deyər, qohum qardaş nə deyər, ikinci yerdə iqtisadi asılılıq dayanır. Əsasən bu amillərdir. Əsas mesajımız budur ki, zorakılıq görən qadınlar susmayın, şiddətə göz yummayın və həyatınızdakı qərarlara özünüz, yəni qərar verin, həyatınızı özünüz müəyyənləşdirin.